realdasınız. Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurası Vətən müharibəsi dövründə qeyri-hökumət təşkilatı sektorunun fəaliyyətinə dair ilkin hesabat və Vətən müharibəsində Ermənistanın törətdiyi beynəlxalq cinayətlər haqqında yerli və xarici qeyri-hökumət təşkilatlarının hesabatları adlı iki nəşr hazırlayıb və hazırda da həmin nəşrlərin təqdimatı keçirilir. Daha ətraflı şəkildə Şura sədri Azay Quliyev məlumat verəcək, ancaq ondan öncə isə məlumat vermək istəyirəm ki, elə kitabın həcmindən də məlum olur, kifayət qədər geniş məsələlər toxunulub. Daha ətraflı Azay Məlumat verəcək. Hörmətli mətbuat nümayəndələri, hörmətli həmkarlar, mən hamınızı salamlayıram. İlk öncə onu deyim ki, bugün Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının hazırladığı iki mühüm nəşri təqdimatı üçün bura toplaşmışıq. Bilirsiniz ki, Vətən müharibəsi dövründə Qeyri-hökumət təşkilatları çox fəal oldular. İlk növbədə Ali Baş Komandanın ətrafında sıx birləşərək ordumuza, xalqımıza, bütövlükdə əskərlərimizə yaxından dəstək verdilər. Əlbəttə ki, qeyri-hökumət təşkilatları bu müqəddəs savaşda həm də Azərbaycanın milli maraqlarının qorunması, Azərbaycana qarşı olan təhdidlərin, yalan və böyütən kampaniyaların qarşısının alınmasında da mühüm rol oynadı. Bu müddət ərzində əlbəttə ki, qeyri-hökumət təşkilatları ilk növbədə Ermənistanın Azərbaycana qarşı törətdiyi ən müxtəlif cinayətləri, xüsusilə beynəlxalq cinayətləri, müharibə cinayətlərinin dünya çapında işıqlandırılması və Ermənistanın törətdiyi bu cinayətlərin ifşa olunması istiqamətində fəallıq nümayiş etdirdilər və onu deyim ki, bu müddət ərzində qeyri-hökumət təşkilatları tərəfindən 9 müxtəlif hesabatlar hazırlandı və həm yerli ictimaiyyətə, həm də dünya ictimaiyyətinə təqdim edildi. Bununla yanaşı təkcə milli qeyri-hökumət təşkilatları yox, beynəlxalq, yəni xarici qeyri-hökumət təşkilatlarının da burada rolunu qeyd etmək lazımdır. Əlbəttə ki, bir çox məmnunluq ki, bizim beynəlxalq partnyorlarımız Azərbaycan haqq işinə qeyd qalmadılar. Ədaləti, obyektivliyi qorumaq üçün eyni zamanda Ermənistanın doğrudan da insanlıq əleyhinə törətdiyi cinayətlərin həm öz ölkələrində, həm də digər beynəlxalq ictimaiyyətə çatdırılmasında fəallıq nümayiş etdirdilər. Və bütövlükdə bugün bizim sizə təqdim edəcəyimiz birinci deməli hesabatlar toplusu qeyd etdiyim kimi 9 yerli 3 xarici qeyri-hökumət təşkilatının hesabatını özündə əks etdirir və burada mən istərdim ki hesabatlardan bağlı qısa bir məlumat verəm. 9 hesabatlar deməli aşağıdakilərdir. Vətən müharibəsi başlanma səbəbləri, yaratdığı fəsadlar və törədilən cinayətlərə dair hesabat. Ermənistanın silahlı qüvvələri tərəfindən Azərbaycanın mülki əhalisinə qarşı qadağan olunmuş silahlardan istifadəyə dair hesabat. Ermənistanın Azərbaycanın hərbi təcavüzü nəticəsində qadınların, uşaqların qəsdən öldürülməsi, yaralanması və hüquqların kobud şəkildə pozulması ilə bağlı hesabat. Azərbaycan Hüquq Müdafiə Təşkilatları Monitoring Qrupunun Qarabağ uğrunda gedən vətən müharibəsi zamanı dinc əhalinin hədəfə alınması ilə bağlı hesabat. Ermənistanın silahlı qüvvələrinin Dağlıq Qarabağda silahlı münaqişə zamanı Azərbaycan mülki şəxslərinə qəsdən hücumların törədilməsinin faktiki və hüquqi aspektləri ilə bağlı hesabat. Ermənistan və erməni lobbisinin azad sözü boğmaq məqsədi ilə Ermənistan-Azərbaycan münaqişəsini obyektiv işıqlandıran beynəlxalq media orqanlarına və jurnalistlərə qarşı təhdid və təzyiqlər haqqında hesabat. Azərbaycanın dini, tarixi və mədəni abidələrinin Ermənistan tərəfindən dağıdılması və təhqir olunması faktlarına dair hesabat. Ermənistanın Azərbaycan ərazilərində törətdiyi ekoloji terror və beynəlxalq neft-qaz xətlərinin qəsdən hədəfə alınması haqqında hesabat. Və 9-cu hesabat Ermənistan tərəfindən xarici ölkələrdən gətirilən muzluların və terrorçu təşkilat üzvlərinin Azərbaycana qarşı döyüşlərdə istifadəsi haqqında hesabat. Gördüyünüz ki, bu hesabatlar çox çeşidli istiqamətlər özündə əhatə edir. Demək olar ki, Ermənistanın törətdiyi ən müxtəlif cinayətləri haqqında çox müfəssəl məlumatlar burada toplanıbdır. Və mən hesab edirəm ki, bu məlumatda doğrudan da kifayət qədər əsaslı məlumatlardır, kifayət qədər sübutlar var və indi mən beynəlxalq təşkilatlarını da burada hazırladığı hesabatlarda qeyd edəcəm. Onun səbəbi ki, bizim gələcək bu istiqamətdə görəcəyimiz işlərlə bağlı da bəzi fikirlərimi çatdıracağam.
Xarici deməli qeytlərin hazırladığı hesabatlardan isə mən Fransanın Kojep təşkilatının hazırladığı hesabatı xüsusi qeyd etmək istəyirəm. No Collective, Böyük Britaniya No Collective təşkilatının hazırladığı hesabatı qeyd etmək istəyirəm və bir də Litvanın Qeyri Hökumət Təşkilatının hazırladığı hesabatı xüsusi qeyd etmək istəyirəm. Əziz həmkarlar, hörmətli media nümayəndələri, heç şübhəsiz ki, bu hesabatda gələcəkdə Azərbaycanın Ermənistanın hərbi siyasi rəhbərliyinə qarşı açacağı məhkəmə davalarında istifadə olunacaq. Bilirsiniz ki, hörmətli prezidentimiz Cənab Ali Başkomandan dəfələrlə çıxışlarında deyib ki, Ermənistan Azərbaycana qarşı törətdiyi bütün cinayətlərə görə cavab daşıyacaq, cavabdehlik daşıyacaq, məsuliyyət daşıyacaq, eyni zamanda Azərbaycana vurduğu zərərə görə təzminat ödəməli olacaq. Əlbəttə, Azərbaycanın hüquq mühafizə orqanları, xüsusilə Baş Prokurorluq, bilirsiniz ki, bundan bağlı kifayət qədər işlər görübdür və hər bir törədilmiş cinayətlə bağlı konkret cinayət açılıbdır və heç şübhəsiz ki, Qeyri Hökumət Təşkilatlarında ayrı-ayrı deməli hüquq müdafiə təşkilatlarında hazırladığı bu hesabatlar bizim ümumi işimizə xüsusi fayda verəcəkdir, xüsusi dəstək verəcəkdir. Onu da mən bildirmək istəyirəm ki, artıq bu hesabatların deməli ingilis, rus və fransız dilindən tərcüməsi işlə başlanılıbdır və mən əminəm ki, qısa müddətdə bu tərcümələr başa çatacaqdır və biz bunu dediyimiz 3 dildə, yəqin bundan sonra digər dillərdə də tərcümə edərək beynəlxalq auditoriyaya biz bunu təqdim edəcəyik. Əlbəttə, burada əsas məsələlərdən biri odur ki, bizim hazırladığımız bu hesabatlar Xarici İşlər Nazirliyinə, bizim diplomatik korpusa da təqdim olunacaq, bizim xaricdə fəaliyyət göstərən, akreditə olunan səfirliklərimiz, diplomatik korpusun nümayəndələri də əlbəttə ki, bu hesabatdan istifadə edəcəklər və bu məlumatları müvafiq qaydada həm öz həmkarlarına, həm də digər deməli maraqlı tərəfdə təqdim edəcəkdir. Biz bu hesabatları əlbəttə ki, Milli Məclisin deməli xarici ölkələrin parlamentləri ilə yaradılmış işçi qrupun rəhbərlərinə göndərmişik. Xarici İşlər Nazirliyinə, ayrı-ayrı dövlət qurumlarına bu hesabatları təqdim etmişik və hesab edirik ki, bundan sonraki mərhələdə həqiqətən də Azərbaycana qarşı törədilmiş bu cinayətlərin konkret olaraq bütün dünyada tanıdılması, bilinməsi və buna görə bu cinayəti törətmiş şəxslər, xüsusilə bir daha qeyd etmək istəyirəm ki, Ermənistan hərbi siyasi rəhbərliyinin məsuliyyətə cəlb olunması baxımından sizə bilirəm ki, bu fəaliyyət davam olunmalıdır. İkinci bizim hesabatımız Qeyri Hökumət Təşkilatlarının bütövlükdə bu vətən müharibəsi dövründəki fəaliyyətinə həsr olunubdur. Bu ilkin hesabatdır. Burada əlbəttə ki, ilk növbədə mən onu demək edəyəm ki, qeyd etdiyim kimi vətən müharibəsi başlayan zaman Qeyri Hökumət Təşkilatları bir yumruq kimi Ali Başkomandanın ətrafında birləşdilər. Yeri gəlmişdir, deyim ki, siyasi dünya görüşündən, hökumətə münasibətindən asılı olmayaraq bütün Qeyri Hökumət Təşkilatları dövlətin ətrafında, Ali Başkomandanın ətrafında sıx birləşdilər və bizim haqq işimizi öz töhfəsini verməyə çalışdılar. Əlbəttə, burada biz xüsusilə Qeyri Hökumət Təşkilatlarının şəhid ailələri ilə, hərbi şəhidlərin ailələri ilə yaxından işləməsini və bu müddət ərzində onlara müxtəlif cür dəstəyin verilməsini qeyd etməliyik. Mən burada xüsusilə qeyd etmək istəyirəm ki, Qeyri Hökumət Təşkilatları sosial şəbəkələrdə çox aktiv oldular, informasiya müharibəsində demək olar ki, ermənilərin törətdiyi bir çox təribatların vaxtında qarşına alınmasında çox operativ şəkildə işlərini qura bildilər və ən vacib məsələdən bir də ondan ibarət idi ki, bu müddət ərzində Qeyri Hökumət Təşkilatları 39 beynəlxalq təşkilata, 5 ölkənin prezidentinə, parlamentinə və xarici işlər nazirlərinə birbaşa müraciətlər ünvanladı. Bu müraciətlər Gəncədə törədilmiş cinayətlə bağlı idi. Ümumiyyətlə Ermənistanın Azərbaycan mülki əhalisini hədəfə alması, ballistik raketlərdən istifadə edərək qəsdən Azərbaycan mülki şəxslərin öldürməsi, uşaqlara qarşı törədilən cinayətlər, ekoloji terror və bütün bu törədilən cinayətlərlə bağlı çox operativ şəkildə həm beynəlxalq ictimaiyyəti məlumatlandırmaq, həm də ayrı-ayrı ixtisaslaşmış beynəlxalq təşkilatları vaxtında məlumatlandırmaq, onlara baş vermiş hadisələri detallı şəkildə çatdırmaq baxımından hesab edirəm ki, çox operativ iş gördülər, vaxtında bu məsələlərə reaksiya verdilər. Əlbəttə, bu bizim hamımızın böyük uğurumuzdur. Şübhəsiz ki, bütün bunlar hamısı Ali Başkomandanın, xalqımızın, ordumuzun əldə etdiyi qələbəyə həm informasiya sahəsində, həm də bütövlükdə bu işdən dünya ictimaiyyətinin çatdırılması baxımından verilən çox mühüm bir töhfədir. Mən fürsətdən istifadə edərək bütün Qeyri Hökumət Təşkilatlarına, istər yerli, istər xarici Qeyri Hökumət Təşkilatlarına təşəkkür etmək istəyirəm ki, onlar məhz belə bir
çətin və taleyüklü məqamda Azərbaycan xalqının yanında oldular və Azərbaycana qarşı törədilən bütün bu cinayətlər haqqında müfəssəl məlumatı dünya şəhmətinə çatdırdılar. Əlbəttə, biz böyük bir tarixi qələbə qazanmışıq, ərazi bütövlüyümüzü bərpa etmişik, Ermənistənin işğalına son qoymuşuq, amma bundan sonra da əlbəttə informasiya savaşı davam edir. Azərbaycanın diplomatiya sahəsində görəcəyi işlər kifayət qədərdir və bu istiqamətdə hamımız köklənmişik bir deyək ki, nöqtəyə bütün gücümüzü səfərbər etməyə. Və mən əminəm ki, bütün bundan sonraki fəaliyyətimizdə də qeyri-hökumət təşkilatları bundan sonra da bir yumruq kimi birləşərək bütün fəaliyyətini, potensialını səfərbər edərək Azərbaycan milli maraqlarının qorunması istiqamətində işlərini davam etdirəcəklər. Mən bu istiqamətdə bütün qeyri-hökumət təşkilatlarına, həmkarlarımıza uğurlar arzulayıram və əminəm ki, biz bundan sonra da ölkədə milli birliyi, milli barışı və bütövlükdə ümumilli həmrəyliyimizi daha da gücləndirəcəyik. Mən əminəm ki, bundan sonra həm siyasi partiyalar, necə ki, müharibə dövründə tam olaraq dövlətin və Ali Baş Komandanın ətrafına sıx birləşmişlər. Qeyri-hökumət təşkilatları qeyd etdim bu istiqamətdə çox böyük bir fədakarlıq nümayiş etdirdilər və əminəm ki, bundan sonra da həm siyasi partiyalar, həm qeyri-hökumət təşkilatları ümumilli məsələlərdə əlbəttə ki, öz həmrəliyini və birliyini nümayiş etdirəcəklər və dövlətimizin, millətimizin ümumilli maraqlarının təmin olunmasında bundan sonra da öz sözlərini deyəcəklər. Mən bir daha media nümayəndələrinə və bugünkü təqdimata gəlib iştirak edən bütün həmkarlarımıza, mətbuat orqanlarına minnətdarlığımı bildirirəm və əminəm ki, bizim həm də burada xüsusilə qeyd olunmalıdır ki, mətbuatın da çox böyük xidməti oldu bütün bu işlərin həyata keçirməsində, həm yerli ictimaiyyətin məlumatlandırmasında, həm beynəlxalq ictimaiyyətin məlumatlandırmasında. Ona görə də qeyri-hökumət təşkilatları ilə yaxından əməkdaşlıq edən bütün mətbuat orqanlarına da öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Canlı efirimizə sonradan qoşulma imkanı olan şəxslər üçün isə bildirmək istəyirəm ki, qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası Vətən Müharibəsi dövründə QHT sektorunun fəaliyyətinə dair ilkin hesabat və Vətən Müharibəsində Ermənistanın törətdiyi beynəlxalq cinayətlər haqqında yerli və xarici qeyri-hökumət təşkilatlarının hesabatları adlı iki nəşr hazırlayıb və sonda onu vurğulamaq istəyirəm ki, nəzərinizə çatdıraq Azərbaycan olaraq, ölkə olaraq döyüş meydanında və diplomatiya sahəsində qələbə qazandıq. Lakin bundan sonra isə yenə də informasiya müharibəmizi davam etdiririk və bu müharibədə də təbii ki, bu cür addımların atılmasına, bu cür toplumların nəşr olunmasına və beynəlxalq ictimaiyyətə çatdırılmasına böyük ehtiyac var. İzləmədə qalın.